İndi isə biz yollanırıq Qubaya. Niyə? Çünki Qubada 2-ci Azərbaycan və Özbəkistan regionlar arası forumu keçirilib. Azərbaycan və Özbəkistan arasında 500 milyon ABŞ dolları kapitalı olan birgə fond yaradılıb. Hazırda Azərbaycan və Özbəkistanda olmaq şərti ilə 10 potensial layihə nəzərdə keçirilir. Bu fikirlər Qubada keçirilən 2-ci Azərbaycan və Özbəkistan regionlar arası forumda səsləndirilib. Həmçinin vurğulanıb ki, tekstil istehsalı ilə yanaşı tezliklə işğaldan azad edilən ərazilərdə ilkin mərhələdə 400-dən çox iş yeri təmin edəcək iri müəssisənin işə salınması planlaşdırılır. Eyni zamanda iki ölkənin birgə avtomobil istehsal edəcəyi də nəzərdə tutulur. Azərbaycan İqtisadiyyat və Özbəkistan İnvestisiyalar Sənaye və Ticarət Nazirliklərinin dəstəyi ilə İxracın və İnvestisiyaların Təşviq Agentliyinin ASPROMO-nun təşkilatçılığı ilə baş tutan forumda hər iki ölkədən dövlət qurumları və özəl sektor təmsil edən nümayəndələr iştirak ediblər. Tədbirdə həmçinin Azərbaycan-Özbəkistan regionlar arası əməkdaşlığının müxtəlif istiqamətlər üzrə genişləndirilməsi imkanları nəzərdən keçirilib. Forum çərçivəsində Azərbaycan-Özbəkistan İşgüzar Şurasının 4-cü iclası da keçirilib. Bir sıra iki tərəfli sənədlər imzalanıb. Qeyd edək ki, 1-ci regionlar arası forum ötən ilin fevral ayının 24-də Özbəkistanın paytaxtı Daşkənddə keçirilib. Bəli, Azərbaycan, Özbəkistan münasibətlərinin inkişaf etməsi bizi qürurlandırır. Eləcə də Türk dövlətləri ilə Azərbaycanın münasibətlərinin yüksək səviyyədə olması bizi qürurlandırır və hər zaman xatırladıram, bu dəfə də xatırladım. Cənab Prezident nə demişdi? Bizi qərbdə gözləmirlər, bizim evimiz Türk dövlətləri təşkilatıdır.